Selam. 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 Kim var burada? Bir de SSL'sin. Üstadım, üstadım, yok mədim. Hattori, Anzo. Kim olsa. Hansay. Hansa. Hançkor. Cemal, Pikachu, selam selam. Müşfik, Rahimovski, Oba Rahimovski. En lazım olduğu veriliş məhz Murad Arif'in konan olacağı veriliş idi, o da buradadır. Bəli. Salam, salam, zor. Hansı selebritinin maşında daha yaxşı olduğunu düşünür Murad? Bəli, bugünkü qonağımız Murad Arif. Çox maraqlı, musiqinin hər sahəsi ilə məşğul olan, rəngarəng, enerji patlaması yaşayan bir sənətçi Murad Arif. Birazdan onu efirə alacaq. Ondan öncə isə dinləmək istədiyimiz bir iki trek daha var. Görək, Murad Ariflə bugün əfsanəvi söhbət eləyəcəyik. Murad Arif ilk artistdir ki, Krişa Show'nun efirində artıq ikinci dəfə qoşulur. Birinci sezonda bir səsli bağlantı eləmişdik. İndi isə görüntülü bağlantı olacaq. Bəli, Murad Arif birazdan bizimlə olacaq dostlar. Bir de hamımız ilə yığışaq, bir de mehriban olaq.
Nasılsınız? Nasıl lan? Mahnının sesi mute'du. Nece yani? Alo. Cooper. Bəli Cooper. Nə? Ne necədir, yaxşıdır? Necədir? Mahnını qoymuşam da, mahnı gedir. Discord'da sen danış bir tane, senin sesin nece gelir? Nece yani uzaktan gelir? O bir de söndürdü onu, ben eko işidirəm. Bunu həll eləməyə lazımdır. Bunu həll eləməyə lazımdır. Çünki birazdan dəqiqələr sonra Murad Arifi efirə alacaq və həqiqətən yəni ki mən bu dəqiqə yəni özümü yəni ki çox dəli tutmuşam da. Mən konkret yəni ki Krisha Show'nun bütün kabelləri maksimum dərəcədə Discordun səsi az gəlir, mənim səsim çox gəlir. Bu necə baş verə bilir ki?
Discord'da bir daha öz sesimi de çok al. Söndürecekdir siz bizi uşaklar. İndirecekdir siz bizi. Ben zor eşidirəm. Deyim Murad Arif artık çatladı. Yani qanadlı ürəklər atın sənətkarımıza. Sağlığında qiymət verin sənətçilərimizə. Xahiş edirəm uşaqlar sizdən. Vaxtı vaxtında. Yes. İndi ne gördüm mənim səsim? İndi dəhşət çox eşidirəm mən. 3 dəqiqə sonra arkadaşlar Murad Arif 3 dəqiqə sonra efirimizdə olacaq. Yaxşı da belə qalsın. Vüqar qalsın. Vüqar qəndisin. Necədir? Murad Arifin də səsini belə çox aldım, hə? Hı-hı. Bəli, artıq bir dəqiqə yarım. Bir dəqiqə yarım qalıb Murad Arif birazdan. Bəli. Fazla təqdimata ehtiyacı olmayan bir sənətçi popumuz var diyor. Və nələr yapıyor? Yeni treklər var mı? Yeni konsert. Murad Arif'in Elektro Hall'da konserti olmalı idi. O oldu. O oldu, o indi aklıma geldi, ona göre onu yazmayacağım sual kimi. Murad Arif de şikayet edilir çatta. Yok artık, koskocam kendine gel, sen Murad Arif gilsin. Bəli, son 30 saniye. Son 30 saniye. Vso, Cooper, çok sağ ol. Həqiqətən minnətdaram. Bomba kimi. Hələlik. Alo, alo! Alo! Murad Bey! Mən zor eşidirəm, mən zor eşidirəm, mən zor eşidirəm. Bir dənə chat da desin necə eşidir, Muradın səsi necə gəlir sizə uşaqlar? Amma mən sizi görmürəm axı. Sən bizi indi Discord'da, Twitch'də görəcəksən. Siz də məni görmürsünüz, belə baxın. Yox, görüntünü versən mən efirə translasiya eləyəcəm. Həmən, kameranı açmalısan ki, mən səni görüm. Mən səni görüm, sonra izləyicilərimiz görsün. Murad sardı pis şeydi. Uza bilirəm, zor şeydi. Bu hamınız sarsın. Sərdi. Amma heç kimi sarılmasınlar. Evet, lütfən. Tak, mən nə halim burada, Allah qalmışam. Akrit Discord, akrit. Kamera, kameranı aç. Kamera. Video. Yes.
Hayır! Bunu yapamazsın! Bunu yapamazsın! Hayır! Kapatırım şu anlar. Verilişi bağlayırım. Murat verdi sattı. Hayır! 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 Yok! Murat! Bunu bana nasıl yaparsın? Yaparım. İntikamım acı olacak. Gidişim sessiz oldu ama Murat. Deli neynedin sen deli. Çok muhteşem. Ne yaptın? Tüm hype'lara al al hepsi senin olsun. Hayda hayda dehşet. Dediler trenddi. Hype'a gonalı olanları. Hype'a gonalı olmalı. Ejdasa. Evet, o barədə de bir daha sualım var sənə. Çünkü bence hakikaten de o söhbət aydınlaştırılmalıdır. Ala o söhbət yoktu. O söhbət doğulmadan ölür. Hele söhbətler de var. Siz doğulmadan ölür. Doğulmur yani. Bak belə bir şey vardı ki Murat tez tez deyirdiler ki az rap'e hiç kəs dəstək vermir. İndi sən başlamışsan rap'eyləri çağırmağa. Yazırlar ki Murad Arif Azrep'in ayıfına qoy. Bro, bunun ortaq, bunun qızıl ortası nədir ki? Bu nədir? Çağırmırsan deyirlər dəstək vermir. Çağırırsan deyirlər ki ayıfına qonur. Bu nə vallandı da? Bu yox söhbətdir uşaqlar. Bir dənə qardaş belə fikirləşib başa saldı. Yəni insanlar izah elədi yəqin ki o da öz hesabını götürdü. Mən isə öz növbəmdə etiraf edirəm ki, media hype-a qonmaq üçün mediyadır. Yəni, hype-a qonmayan media normal media deyil. Sən obyektiv olacaqsan, sən impulsiv olacaqsan, sən cərəyanları təqib edəcəksən. Etməsən olmur. Hype elə budur da, hardasa bina yanır, sən bir gün gedib oradan canlı bağlantı etsən, sonra zərər çəkənlərlə söhbət edirsən, sonra zərər çəkənlərin sonraki həyatını müzakirə edirsən, sonra insanlara nə qədər pul ayırdılar, bunu danışırsan, hansı bir hadisə baş verirsən, onun xayfı ilə işini sağlam şəkildə davam edirsən. Azrıb bir neçə rəkçinin sayəsində ikinci nəfəsini, yox, üçüncü nəfəsini aldı. Bəli. Bir neçə deyəndə ki, bu pastor idi, ekspert idi və xəbər idi. Mən dinləyirdim, dinləyicisiydim, xoşuma gəlirdi özümü. Fikirləşdim ki, elə bir layihə, elə bir platforma olmalıdır ki, harada ki, biz onların öz fanatları deyil də yeni tamaşaçıları cəlb etməliyik bu işə. Bir də ki, rapdə underground alternativ rap söhbətləri var. Mən hesab edirəm ki, zamanında 102 FM olmasaydı, INSCM dalğası olmasaydı, 106 FM olmasaydı, o rapin birinci dalğası ki var idi ya, hansı ki Hosenin, Deryanın, Dəyirmanın aktiv vaxtı. Bəli. Yani onlar da öz yaradıcılıqlarında şey qalacaqdılar, underground qalacaqdılar. Mən bu dəqiqə musiqidən və sənətdən, mətnindən danışmıram ha. Mən söhbət popülarlıqdan danışıram. Söhbət hype-dan gedir. Söhbət hype-dan gedir, bəli. İndiki bu nəsil biraz şanssız nəsildir və mən bunu üzülərək deyirəm. Çünki indi yaradıcılıqla məşğul olan uşaqlar əslində çox istedadlıdırlar, çox cəsarətlidirlər, çox zövqlüdürlər, çox bir xaricinin qabağına çıxardasıdırlar, özümüzü ağədəsidirlər. Amma bir 102 FM dalğamız yoxdur ki, eksperti versin, pastori versin və s. və ilaxır. Başa düşürsünüz. Nəyə görə yoxdur? Yəqin ki, zamanında Vahid Mustafayev kimi mega mozq, mega beyin var idi, hansı ki, bütün media ayı bütün sahələri çox sağlam bir şəkildə həm öyrənirdi, həm təbliğ edirdi, həm də yaşadırdı. Çünki mən bilirəm ki, Dərman qrupunun ayaqda durmasının səbəbkarı elə haradasa var. Onların konsepti deyildi ki, Dərman onlar yaratmışdılar da, Dərman öz-özünə yaranmadı ki. Ay, sağ ol. Amma Dəyirman indi Azərbaycanda fəaliyyət göstərən istedadlı gənclər idi də, eyni ilə hansısa bir axıram, Alma FM-də bubisi uşaqlardan yararlana bilərdilər, yox? Bubisi uşaqlar üçün efir... Bu, sənin dediyin şey vizyonsuzluqdur da. Əgər hər hansı bir radio pastori, eksperti, 140 vibes-ı oxudmursa, vizyonsuzdurlar da. Və
indi söhbəti ona calayıram ki, topumuz var verilişi də sağlam bir media olmaq iddiası ilə, bilmirəm nə qədər sağlamdır, sağlam bir media olmaq iddiası ilə gündəmdə olan aktual insanları daha geniş altörə çıxartmaq. Yəni, mən özüm özümdə sanki zamanında 102 FM-in etdiyini etməyə çalışdım. Çünki vardı bu insanlar, bu insanı sevənlər var idi, amma bunu biraz pop mədəniyyətlə qarışdırıb auditoriyasını daha da genişləndirmək olarsa, niyə də etməyək? Və popumuz var da bunu elədi. Yəni də, yəni, mən bilmirəm nə demək lazımdır ümumiyyətlə o insanlara, gəlib belə biraz naqlısı yağır, biraz belə negativ yağır o kommentlərdən ki, o kommentlər zor kommentlərdir, Orxan, mənə deyim, mən bir dünə də onda mən özüm yazacam onda hər dəfə səhər, bəs də onun bunun hype-ına qondum. Mən o tərəfin xeyrinə bir dənə də dəstək kommenti görmədim. İnsanlar məni dəstəkləyirdi və mənə ləzzət elədi. Amma bunun özündə də bir dənə hype var da, yəni ki, misal üçün, verdiş bu dəqiqə Vanlıdadır, dillər əzbəridir, hər verdiş fərqli-fərqli yerlərdə ajataj yaradır, fərqli-fərqli qütüblərdir, fərqli-fərqli mərtəbələrdir. Çünki mənim sosial olur mesajlar, siyasi problemlər olur, məqamlar olur. Bu da bir formada popumuz varın xaybına qoymaq istəyirdi. Mən də bunu anlayıram. Zor. Murad, Betelir Uzi. Nəyə görə yoxdur popumuz varın playlistində? Sən YouTube-a girin, baxım, görüm kimdir o elə. Oba, zor. Mən dinləməmişəm. Əla, əla, dinləməmişsən, sən lap əla oldu. Yeni bir MC tanımış olacaqsan. Hə, ləzzətli, sən tövsiyə edirsən. Mütləq, mütləq. Xeyr, Uzi. Bəli, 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 bəli. Qəşən, bəs bu 4 ay bundan əvvəl çıxıb, niyə ki mənə bunu göndərməyibdir? Bilmirəm, yəni ki, təzə çıxan trekləri də bəli, səhv eləməmsə, ən axırıncə 3-4 ay əvvəl buraxıbdır hansısa trekini, amma 11 ay bundan əvvəl Hattori Hanzo çıxıbdır. Bəli, onlara qulaq as və yeni trek olsa mən özüm şəxsən Krişa Show komandası göndərəcək sənə Instagramdan. Amma çox istəyərik ki, New School-dur BTR və istəyərik ki, eşidilsin popumuz var da. Mən ümumiyyətlə yalnız hip-hop musiqisinə deyil, bütün janrlarda belə maraqlı gənclərə axtaraq, hatırlayırsanızsa, bizdə Lagid mahnısı səslənirdi Love'ın ifasında, daha sonra Hiss'in ilk mahnıları, videoları bizim hitparatda var idi, hətta Murat Rəşad mənim qonağım olanda belə, vav, Murat, bu kimdir, kimlərdir bu belə, hardan tapırsan bu uşaqları? Bu reaksiyanı mənə həmişə edildilər, sonra Röyə necə təəccüblənmişdi, Əsli xanına notonun çox qəşən bir treki var idi, dinlədi, qız dedi ki, vav. Bu arada, bu Röyənin adı keçmişkən, Murat, popumuz var da Röyə səndən bizim kontaktımızı istəyir, niyə vermirsən? Kimin kontaktını istəyir? Deyir ki, mən bu uşaqları tanımaq istəyirəm. Sən də deyirsən ki, gəl biz bir yerdə fit eləyək. Bu mu yani? Valla yayın deyişdən sonra bir israr etmədi yəqin ki, bu qarada yox, mesaj yaxşıq və nəsə deməlidir. Orada dedi, orada da bitdi. Sonra bu işin üstünə düşmədi. Nə o, nə məndəki, sən bir əlimdə 100 binə qarpız daşıyan adamam. Okey. Burada evə çörək aldı, ət aldı, nə bilim, buradan İndi mən burada deyə bilərəm ki, məsələn, Murad bizim hype-ımıza qondu, yoxsa yox, turu çıxmır o. Yəni ki, canlı ötürümüzə qonmuşam da, canlı ötürümüzə maşallah hype paylayır, demək mən sizə hype-ımıza qonmuşam. Mən ısrar ediyorum, Röya xayiş edirəm, istəsə də istəməsə də bizim klipləri atın da Röya xanıma, biz Röyanı çox sevirik, uşaqlıqda. Mən özlə Röyanı öpmüşəm, yəni, mənə tanımasa yadına sala bilərsən. Hə, bilirəm, videomuzda var. Bəli, bəli. Okey. Keçək maraqlı söhbətdən. Musiqiyə aid nə varsa edirsən, müğənni, bəstəkar, prodüser və musiqi verilişi aparsan. 2015-ci ildə demirsən ki,
5 yıl sonra özümü Azerbaycan'ın en uğurlu sənətçilərindən biri kimi görürəm. Və 2020, 5 yıl sonra. Alınıb, alınmayıb. Məncə vurub keçmisən dediklərdi. Amma mən razı deyiləm. Yəni bu da azdır. Mənə bu da azdır. Mənə bu da azdır. Hepimizi yiyeceksin. Bitir hepimizi. Hepimizi bitir. Yeni bir lahiyyə duyumları almışam və çox partlayış bir şey olacaq və yeni bir MC ilə eyni ekran qarşı. MC bilmirəm, olacaq, olmayacaq, amma doğrudan yeni bir iş gəlir. Bu barədə anons eləmişəm dəfələrlə. Synapse Production, sağ olsun Clevis, sağ olsun OGB, sağ olsun Expert, sağ olsun OD. Uçaklar sağ olsunlar, həqiqətən ürək qoydular. 3 gündür maşında uçuram. Əjdaha. Maşında uçuram. Əjdaha. Sən dinləmişsən, təsəvvürü. Mən onu deyə bilərəm ki, çox çox toksik bir nəqarət seçmişsən və bugün mən zaftırıqda bir də gördüm ki, o sözləri deyirəm və yəni ki, belə, o sözləri indi burada deməyəcəm, amma ki, çox toksik bir nəqarət seçmişsən, dəyişət toksik. Ən xoşuma gələn hissəsi isə Odin'in ifa etdiyi get in the beat, get in the beat, get in the beat bu hissəsidir. Zor. İntervyunda deyirsən ki, yazılanları oxuya bilərsən. Mən bir də ürək atım bir dənə Murad Arif Ereski. Bəh, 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 şimdi Emrah'ın şəklində orada ürək formasında çıxdı. Qanadlı ürəklər attım Murad Arif'e. Ay canı, ay canı, nə zor, bəh, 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 bəh. Müsahibə, Murad Arif müsahibəsində deyir ki, deputat olmağa iddiam da var, inamım da var. Niyə Murad? Hələ deməmişəm axı. Hələ deməmişsən? Deyəsən, elə deməmişəm, cümlə elə deyildi. İnamım da var, iddiam da var. Teoretik olaraq yəqin ki, demişəm. Okey. Amma belə bir məqsədim yoxdur. İddia da var, inam da var. Okey, əla. İtibarilə iki əlimiz, iki ayağımız, işləyən beyin, ölkədə baş verənlərə etinasız yanaşan bir ürək, təəssüfkeşlik hissi, vətən sevgisi falan varsa... Səndə amma var o. Çünki Əkrəm İmamoğluna da diss atmışdın Twitterda. Oy da, utandırma məni, tamam. O səbəbə girmə. O səbəb... Nə bilim, nəzət eləməmişdən, impulsivəm deyənə. O, bizim zamanında boş-boş danışıram, fikir verəm. Nəsə, səhv eləmişdi də, deyəsən, hə? Səhv eləmişdi, bəli. Bəli, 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 səhv eləmişdi. Başa sala bildir ona həyatı. Məncə ümumiyyətlə siyasətçilər hər tərəfi səhvdir, yuxarı aşağı dalı qabaq, ona görə də mənə bəsə maraqlıydı, mən sənin müsahibələri oxuyanda belə bir şey gördüm, deyim ki, ayda, mən heç Muraddan belə ki, eşidməmişdim. Bilirəm, sıra zorxan mənə yazdı ki, yapma və bu sən, burası sən girən ki, o deyil, utandım sıradı, nasıl utandım? Sağ olsun mənə anında, bəlkə də zamanında dayandıran dostlar, yoxsa çox qatıqlayardım. Çox sağ ol, Murad Arif'dən respekt aldım, çox sağ ol. Aa, qurbandır, mən respekti sənə verim, kimə verim? Murad deyir ki, arzularımın xəstəsiyəm. Bəzən gördüyüm işlər takıntıya çevrilir və xəstə dərəcəsində həvəsə gəlirəm. Bəli, var bu söhbət, var belə söhbət. Ümumiyyətlə, mən hesab edirəm ki, həyatda insan üçün arzulardan önəmli çox az şey var. Arzu hər şeydir, məqsəd səni yerindən oyadan, səni hərəkətə gətirən, içində sən olmaqla bütün dünyanı gözəlləşdirən. Ona görə də hər kəsə arzulamalı arzu edirəm. Öz arzularınızdan vaz keçməyin. Hətta imkansız bir situasiyada belə hər zaman düşünün ki, bu istək ürəyinizə yol tapıbsa, bu elə belə deyil. Həyat ümumiyyətlə heç nə elə belə deyil. Nə isə arzuluysa, bu heç elə belə deyil. Onun arxasınca olun, mən əminəm ki, bir şəkildə alınacaq. Yaşan. Bir şəkildə indi ki,
işleyerek alınacak. Mesela ki, benim arzularım işleyerek alınıb. Göydən işe düşmüyübdü. Yani, birinci arzulamaq, sonra onun dalınca getməkdir. Ne olur olsun. Hə, hə, dalınca getmək. Mesela ki, həkim olmaq istəyirsən, yəni oxuyacaqsan da. Divanda zanmaqla həkim olmur axı. Yardım kurslara gedəsən. Yo, hə. Ya hansısa bir kursları bitəcəksən, tutalım, əgər nəsə olmaq istəyirsən, hansı sahədə irəlləmək istəyirsən, fərq eləmir. Əsas odur ki, özünü tərpədəsən, divandan qalxasan və işləyəsən. İş yoxdur, gediş tap işlə. Məncə də. Kariyerama radioda başlamışam, maaşsız. Sırf öyrənmək üçün, hətta bəzən radiodakı işçilərin yeməklərini belə almağa gedirdim. Bülin, sən sıfırdan da aşağı başlamışsan, Murad? Mənfidən. Elə deməyək də, burada utandırıcı bir şey yoxdur. İnsanlar... Mən utanmaq üçün demədim. Mən yəni ki, adını belə çəkə bilərəm. Azərbaycanda aktyorlar var ki, mən onların pencəyini daşımışam. Pencəyini, ayaqqabısını daşımışam, çünki asistent olmuşam, mənim işim buydu. Hə, sadəcə sıfırdan aşağı ifadəsinə yəni mən biraz taxıldım, üzrlü sayın. Hə, təbii şeylərdir, yəni ki, siz Azərbaycanda əgər əmsiz, daydaysız, arxasız, dayaqsız harasa düşürsənsə, orada nəyəsə əldə eləməyə çalışırsanısə, o işi itirməmək üçün özü gərəkli, özü faydalı təqdim eləmək istəyirsən və burada belə bir situasiya alındı ki elə kişidən qapını döydüm bir iki dənə uzaq tanış var idi dedim ki qalım da mən gəlim gedim bəlkə nəyisə alınar desəm qaqaş variant yox deyəcəyimiz də var didaktorımız da var hər şeyimiz var da variant yoxdur mən israr elədim inad göstərdim gəldim getdim telefonları götürdüm nə bilim lazım olanda kiməsə Qəhvə sözü baparırdım, lazım onda düşürdüm aşağıdan, lahmacun gəlirdi. Müsahibədə elə yazmışsan, lahmacun alırdım. Daşıyıb gətirdim. Belə də, yəni günlərin bir günü bu, belə aldı ki, kimsə işdən çıxdı, evləndi, hansısa xarici ölkəyə köçdü. Müdür dedi ki, bunun yerinə kimisi tapmaq lazımdır. Hamı dedi, aa, Muradik gəlir gedirsə, yaxşı da olardı. Davat İvana üçün. Elə də, bax, elə də oldu. Elə də oldum. Hansı radioydu bu? 104 FM Radio Space. Okey. Öfür operatörü oldum. Ondan sonra belə bir şey oldu. Bizim efirdə DJ-lərimiz xəstələndi. Səhər verişi var idi. Ora çıxmaq lazım idi. DJ xəstələndi. Ha, Muradik DJ olmaq istəyir axı. Qoy çıxsın, bir özünü sınasın. Atom belə alındı ki, bir göz qırpımında bir neçə ayın içində daha doğdu. Səhər gün orta axşam efirdə idi. Kim işə gəlmirdi, kim işə gözükürdü, kim xəstələnirdi, kim doğurdu, kim evlənirdi. Mən evləydim. Səhər saat 6-dan gecə saat 11-ə 12-ə kimi ən gec Bakı Sumqayıt avtobusları ilə Sumqayıta gəlirdi. Va bu istək niyə belə ki, hardan prosto sən ağlıma gəldi ki, sən radioda işləmək istəyirsən və getdin, israr eləmişsən, ne ki, mən maaşsız burada qalım da. Çünki o sferanı çox xoşlayırdım, musiqini sevirdim. Orada hər zaman yeni musiqilər var idi. Orada kimsə musiqilər var. Mən ümumiyyətlə, mənə araşdırsam, manyak olmuşam. Belə qalın-qalın dəftərlərim var idi, öz-özümdən fitparat düzəldirdim. Hər həftənin şənbə günü çəkilirdim tuvalətə, həmin o fitparatı, akustika yaxşı olaraq tuvalətdə. Həmin o fitparatı oxudum ki, 15-ci pillədə radio qrupunun ifasında Creed vahısı, nömrə 14, burada bizi nakil edirsiniz. Elə bilirdim ki, efirim var, uşaq da döyülür, burnum sakalım var idi. Amma xəstəsidir bu iş. Bu elə bir şeydir ki, bunu yaşamaq lazımdır da, yəni xəstəsi olmaq lazımdır bu işin. DJ-ləri xəstəsiydim. Sən fikir gör ki, doktor Ziya həftənin 40-anını aparır, 100% veriş bitirir, sonra vərəni tutub atırlar, həm tuvalətə sadar. Mən isə oturdum, hər verişi yazırdım. Doktor Ziyanın verişi bitirirdi, çövürdüm 107.7 Avropa Plus radiosuna, oranın top 40-ı var idi. Bunları mən niyə yazırdım, mən bilmiyorum, o dəftərlərin niyə ki, məndə durur. Yəni, belə bir xəstə bir adam, xəstə bir adam, Allah mən xəstə kimdə baxırdı. Evdə də baxırlar, bəlkə təyir ki, dəyin niyə, dedim, belədir.
Təzə radioya gəlirdim, gedirdim. Mən onu hiss edirdim ki, orada bir kimi qızlar var idi, oğlanlar var idi. Onlar qorxurdular məndən biraz ki, ya bu psix gəldi. Mən bildiyim qədər ilə sən musiqiçi ailəsində doğu, yoxsa yazıçı? Yox, mənim valideynlərim ziyalıdır, onlar müəllim insanlar. Müəllim idilər? Müəllim idilər, öldə fortepiano vardı mənim böyük bacım, Könül Arif qızı, konservatoriyanı bitirib, fortepiano ixtisası üzrə. Yəni, gözümü açıb, evdə Grieg, Brahms, Chopin, Schubert, Schumann falan bu şeylərlə tərbiyələnmişəm. Bir tərəfdən atamın Müslüm Magomayev və Rəşid Beyfudov. Oyda. Bizim ümumiyyətlə, ailəlik üçün, misal üçün, İslam Rəsəyev, biz ata tərəfdən Fəzulidən, atam gilin uzaq-uzaq qohumudur, ən yaxın qonşuları olub. Mən gözümü açıb, əmim gilin qonaqları həmişə Yaşar Səfərov idi, mərhum sənətkarlarımız. Onların ətrafında böyümüşəm, musiqin içində böyümüşəm. Sadəcə olaraq bir zaman gəldi ki, valideynlər çox yaşlı, atam çox yaşlı idi, təqayübçü idi ki, mənə dəstək olsun, yanımda olsun, alınmazdı. Və öz gələcəyimi özüm qurmalı oldum. Yəni, belə bir situasiya yaşadım. Və peşə seçimində də baxmayaraq ki, beynəlxalq iqtisadi münasibətlər fakültəsində oxuyurdum. Peşə seçimində anlıyordum ki, mən iqtisadiyyata getməyəcəm, mən bank işçisi ola bilməyəcəm, mən bir management, menedjer, nə bilim, hansısa bir auditor ola bilməyəcəm də. Yəni, mən beynimdə pastayan hitparatlardır. Şənbə günü saat 15:00 Doktor Ziya hitparada başlayırdı. Birinci o apardı, sonra Europlus'un hitparadı gəldi, sonra tərəfləri götürürdüm, öz hitparadımı tuvaletdə təqdim edirdim. Yəni, bu həyatı yaşayan insanım. Wow. Amma mən uşaqlıqda Müslüm Magomayevdən bəslənməyin, yəqin ki, o zövq... Zövq bəslənməmişəm. O valideynlərin təlimi idi. Mən isə pastayan o, bilim, MCM kanalı, Super Channel var idi ondan əvvəl. Posterlər yığırdı, hə? İndir, yadıma gəl, Hathaway, what is love? Baby don't hurt me, Hathaway, sonra Whitney Houston, Ace of Base, 93-92 ildə mən şok oldum və birdən Super Channel kanalı açıldı Sumqayıtda, mən gördüm, baxdım bu kanala və dəli oldum ki, wow, nə qədər super şeylər başlayır həyətdə, Duran, Come On Down, gözünüzün qabağına gətirin deyənə o illəri, sonra Terence Trent D'Arby ilə Desert, Delicate like, bu mahların psixiydim də, başa çıxdınız, demək, anlayın, mən belə bir aləmdə olmaq istəyirdim, mən bu dünyanın insanıyam. Ben düzdür, Rəşid Müslüm dinləyirdilər, amma mənə çox da çatmır, yəni uşaq üçün daha bəzi şeylər maraqlıydı. Çox, zaten səs tonundan hiss olunur o, sənətə qarşı ehtirasın, acılığın, danışanda belə elə bir təzdən yaşayırsan o anı. Mən hərdə oturub fikirləşirəm ki, bax sən Murad, ömür boyu dinlədiyin musiqiləri oxuyursan məndə hal-hazırda. Yəni, misal üçün, Stereophonics, Maybe Tomorrow mahnısını, nə bilim, əzbərdən bilən adam bugün öz musiqi dünyası və nə qədər zövqünə sadiq qalır. Bunu hərdən fikirləşirəm, sonra anlayıram ki, yox, elə bu da mənim marağımda olan bir şeydir. Sizə daha çoxunu deyim. Misal üçün, mən Mirkelan fanatı olmuşam. İllər sonra Mirkelan bütün sosial mediasında mənim videomu paylaşıb ki, misal üçün, Azərbaycanın ünlü sənətçisi... Yaxşıra! Hayda, dəyişək! Pencəyin altında hamı sarıçqanı adam kimi yenirdi. Mən bir dənə pencəyin üstünə sarıçqanı belə çıxarırdım, Mirkelan kimi. O yüzdən hər gecə və yoldan keçəndə bir dənə gecədən dəli kimi başlayırdım qaçmağa. Tip elə bilirəm ki, klip də çəkdir. Yəni, mən belə bir xəstə adam. Ayda. Əcəl, sənin həyatında belə şeylər bir neçə dəfə olub, uşaq vaxtı arzuladığın və yaxud gənc vaxtı belə dəhşət arzuladığın şeylər. O, bir hekayə danışırsan, deyirsən ki, radioya gedəndə bir benzin kolonkanın yanında oturdum və dedim ki, ayda, bəzi insanlar necə şanslıdır da, mən hər gün Sumqayıtdan bura gəlir, hə? O radyo gerində döyüldüm, mən səbiyə müharibəydi demək mən... Yes, danış da, başdan danış, biz də işinəyik onu. Ay, tələbəli illəri evə kömək eləmək lazımdır, gəlir sıfır və mən yanacaq doldurma stansiyasında işə düzəlirəm. Bu yanacaq doldurma stansiyası işə qəbulu, işə qəbul günü.
qəbulu ümumiyyətlə qələbə dairəsində aspetrol var. Orada götürür, orada qəbul edirdilər. Və orada bir növbə var idi. Cavan, çox yaşlı kişilər də vardı. Hamı yanacaq doldurma dairəsində, məntəqəsində işə düzəlmək üçün ora gəlmişdi. Və o növbədən çox yoruldum, həqiqətən çox yoruldum. Və görürüm ki, bizim növbəmiz gəlib çatdı. Saat 12-dən gəldi, axşam saat 18:30-du. Biraz yüngülvari qaralır. Oturdum səkidə, dedim, ayda gör, nə qədər şanslı insanlar var ki, heç olmasa bu dairədə yaşayırlar da, Bakıda yaşayırlar, Yasamalda yaşayırlar. Yəni, lazım olan da heç olmasa belə yerlərə, belə idarələrə basıb Sumqayıtdan gəlmirlər. Uzaq başı Bakıda otururlar hansısa bir avtobusa, 500, nə bilim, 1 manat verirlər, qəpik verirlər, gəlirlər, düşürlər, orada işlərini görürlər. Heç olmasa kastinglərə gedirlər də, televiziyalarda, radiolarda, nə bilim, ya, elə həmin o gün mən getdim, yanacaq doldurma dairəsində həmin o yerə də. Amma mən buradan Sumqayıtdan gəlmişəm də. Bir də nə vaxt mənə qəbul edirlər bilmirəm, bir də buradan Sumqayıt daşınmaq var. Bunu mən deyəndə, yanacaq doldurma dairəsiniz 5 mərtəbə var. Mən orada o binalara baxıb bunu düşündüm ki, gör nə qədər şanslı insanlar var, burada yaşayırlar da, özə düşürsən, burada yaşayırlar, əlləri çatır da, 20 dəqiqəlik yolları var harasa Bakının içində. Sadəcə olaraq uzun bir vaxt keçdi, 15 il yəqin ki keçdi, biz ev aldıq. Biz ev aldıq, yəni ki, mən artıq Bakıya gəldim, Sovetskidə yaşayırdıq, İTV-də qaraz oldu, maşın şovda avtomobil qazandım. Yəni ki, artıq mahnı yazıram filan, hər şey qaydasında gedir. Artıq mən alaca da olsa Murad Arifəm, elə də çox böyüməmişəm. Hayır canım, bizdə təvə, bir dəqiqə, bizdə təvəzzükarlığası da yer yoxdur, xaşəyimiz yəni hal-hazırda böyük. Sənin mahnıvı, sənin sizlərində yoxdur, bizdə var. Sənin mahnıvı Zinət Salih oxuyur, sənin mahnıvı Türkiyədə oxuyurlar, sənin mahnın Kral TV-də nə balaca Murad Arif, bizə gəlmə, xaş edirəm, kəndinə gəl. Yaxşı, Zinət Salihdən başqa Nil Qara İbrahim Gildə oxuyub. Bəli, Nil Qara İbrahim Gildə oxuyub. Biz ipotekanın ev götürdük və həmin o ev düz yanacaq doldurma dairəsinin qabağında. Mən xatırlayıram ki, evlənməyə ərəfəsində elə belə bir fincan kofi ilə yaxınlaşdım pəncərəyə. Birdən mənə o fikir tutdu ki, ala, sən o səkidə oturub burada yaşamaq istəyirdin. Təsəvvüzə gətirsiniz. Dəyişək. İminə bu burada, iminə bu binada. Yəni, həyatda sən bəzən o deyib, göyün dərgah qapıları açıq ola bilir. Ona görə də fikir göndərəndə səmaya həmişə ehtiyatlı olmaq lazımdır. Xəyallar gerçəkləşir. Eynən. Və bu arada artıq... Buyur. Birinə danışın, Nil Qara İbrahimgilə danışdıq. Demək, Nil Qara İbrahimgilin klipini... İctimai TV-də qaraj verişində yayınlıyorduk. İsteyən Feri mahnısı vardı. O beni prinses Feri sanıyor. O böyle bir mahnı var idi. Orada bir tane rapçi kız vardı. Aybenle diyesen okumuştu. Diyesen səhv edebilirim. Aybenle diyesen okumuştu. 2008-ci ildə mən mahnı yaradığına başladım. Yani yazdığım mahnıları satışa çıxaranda Aygız Oya mahnısı yazmışdım. O mahnını yazandı. Mənim ağlımda Nil'in okuduğu Feri mahnısıdır. Qətiyyən oxşanmır. Tamam fərqli bit. Tamam fərqli ritimdir, amma niyəsə o mahnının astrayanyasını istəyirdim ötürüm. Təsəvvüzə gətirmək günlərin bir günü telefonu zəni çağırır. Mərhaba, Murad Arif, bən Nil. İlimi o mahnını məndən almaq üçün zəng edəyib. Bunun bir formulası yoxdur da, sən burada çox ürəkdən istəyirsən və olur. Mən bilmirəm, ümumiyyətlə, buna nə reaksiya verə bilərəm? Bu biraz fəlsəfi söhbətdir. Mən bu barədə çox düşünmüşəm. Mən elə gəlir ki, bəyəxt edəmək arzular çox vacib bir şeydir. Amma bu bir bəndlə həll olunmur da. Qaqaş, bu bir zəncirdir, bu bir muncuqdur. Harada bütün komponentlər üst-üstə düşməlidir. Sən həm arzulamalısan, həm işləməlisən, həm o arzuladığın şeyin üsulunu öyrənməlisən. Və düzdür, o nətər eləyirlər bunu. Həm də biraz ürəyində yəqin ki, ətrafı var, insanlara qarşı dürüst olmalısan, azca da olsun səmimiyyət olmalıdır. Kiməsə qnidalıq eləməyəsən, kiməsə torbasını tikməyəsən, kiməsə göt ayağında göstərmək istəməyəsən, kiməsə nə bilmək,
sındırmaq niyyətin olmasın. Məndə misal üçün bu belə bir heç vaxt ağlıma gəlmir ki, belə bir ibnəli mənim beynimdən keçsin. Fikirləşirəm bəlkə buna görədir. Bax misal həmişə özünlə əlləşmişəm, özünlə məşğul olmuşam, özümü inkişaf etdirməyə çalışmışam. Nə bilim, daha çox oxuyan olmuşam, kitab oxumaq istəmişəm, çox oxuyum. Arıqlamaq istəmişəm. Nə bilim, vokalımı qaydasına salmaq istəmişəm, getmişəm vokal dərslərinə. Solfeccionu, qarmoniyaları öyrənmək istəmişəm, getmişəm o məşqlərə. Ya o qədər özümlə əlləşmişəm ki, mənim artıq vaxtım olmur ki, hansı bir X-ə, hansı bir Y-ə fikrimi yönəldim, onun çəpəsini görüm, onu qabardım. Bax bu şeylər çox vacib şeylərdir. Əslində fəlsəfi söhbətlərdir. Karma məsələsi də, sən həyata necə, insanlara hansı baxışdan baxırsansa, misal üçün, hərdən olur bir zibirə düşürəm, oturub bir sənə fikirləşirəm, o mənə zibir yaradan adamı fikirləşmirəm, oturub fikirləşirəm ki, Murad, sən harda kimi incitmirsən? Doktora rəqam var. Bu işləyir, bu valla işləyir, bu kainatın yazılmamış qanunudur, bu meran. Qəşəng, qəşəng. Klavislə işləməyi də istəmirsən də, əvvəlcədən istəmirsən və sonradan alınıb. Hal-hazırda Azərbaycanın ən möhtəşəm musiqiçisidir. Əlbəttə, o trekləri sevərək, birincisi popumuz var bir platforma kimi yarandı, o treklərin eşkinə. Allah hamd olsun, mən bir şey deyim, o Olimpiya qulaq arsın. Olimpiya qulaq arsın. Onun əvvəl ara sıra pastor, ekspert trekləri qarşımıza çıxırdı, dinləyirdik. Olimpiya qulaq arsın. Birdən beynimdə şey oldu ki, bu uşaqlar axı, bu bura deyil də, burdan çox-çox uzağı görürlər. Burdan çox-çox kənarı görürlər. Eləcə də o cover trekləri, kliplərinə baxırdım, bu nə ideologiyadır, bu nə düşüncədir, bu nə padaçadır, bu nə tembirdir. Belə şeyləri görürdüm, dedim ki, stop, bunlar niyə ancaq rap kütləsinə bəlli olmalıdırlar? Əgər mənim gücüm çatırsa onları hansısa bir Fatmaya, Tükəzbana, nə bilim, Rəşada, Fəzailə tanıda bilərəmsə bu uşaqları, mən onu etməliyim. Qəşəng, qəşəng. Klevisin işləridir də hamısı, salıb bizi bu oyuna. Yəni də, adam yəni ki, məylə yəni ki, Azrepin ilk dəfə soundu var. Bundan əvvəl mən Azrepin soundun adını bilmirdim, amma indi bilirəm ki, Azrepin soundun adı Klavis on the track-dir. Və klavisdən sonra, bəli, musiqi prodüserləri. Ya ilk dəfə də klavislə belə oldu ki, arxa plandakı insan belə önə çıxdı. Musiqi prodüserinin önəmini biz başa düşdük. Mən sənin fikirlərinə razıyam. Və bu sahədə nə qədər əziyyət çəkən insan varsa, onlara dəstək olmaq lazımdır. Halal olsun, uşaqlar. Doğrudan qeyri-adi bir şey. Bu günlərə baxın. Bu iTunes su olsun, dijital platformaların fit paraklarına baxın, bir günə popçi yoxdur ya. Pop bitti hə? Yoxdur, bir günə popçi. Yəni bu şeyi, bu gadgeti işlədən insanlar, kanserin fotodur. Bu gadgeti işlədən insanlar, nə bilim, Clean Bandit yüklüyürlər, Lil Pump yüklüyürlər, onu yüklüyürlər, 69, Mixed yüklüyürlər. Bir plus, bizim pop uşaqlarının, ulduzlarının. Bu nə deməkdir? Demək, progresiv gənclər artıq öz ulduzlarını və öz starlarını seçirlər. Bəli! Və progresiv gənclik üçün ulduz və star anlayışı qətiyyən popda deyil. Bu, mənə gəldi, indi bu məsələ biraz yaxşı bir feedback verəcək. İndi popçular biraz qaz götürəcək və inşallah nəticədə yaxşı bir sektor yaranar. Qəşəng, qəşəng. Televiziya və radiolara imkan versə. İmkan versə deyəndə ki, zaten bugünə kimi, yəni, ekspertə, klavisə, pastıra, ya sinapsa, ya adını çəkdiyin oka vermə, onlara deyək, kim imkan verib ki, adamlar özləri öz qabıqlarını dağıdıb çıxıblar. Mənə elə gəl ki... Tamamilə razıyam. İmkan versələr, imkan versələr, daha da... massive olar, daha da fame daha da çox olar, amma imkan verməsələr də zatən bu insanlar bunu eləyib o bayrağı finişə çatdıracaqlar da, yəni bunun variantı yoxdur, çünki çox talantlıdırlar və öz getdikləri yolu yaxşı bilirlər. Sən bunu deyirsən, mən digər tərəfdən başqa kampaniyyətlərə düşünürəm. Sən o səbəb təkcə fame dediyin
Orhan, yalnız şey deyil, sənin sifətin tanınsın, səni sevsinlər, ay belə az yaşlı qızlar səni görəndə görə titrəsinlər. Bunun məsələnin daha önəmli tərəfi biznes tərəfidir, Orhan. Aha, eşitmək istəyirəm, eşitmək istəyirəm. Bu insanların yaradıcılıqları kütləviləşdikcə, onların musiqilərini səsləndirən platformalar çoxala bilər, klublar çoxala bilər. Bu günlər Azərbaycanda şəhər gəncləri arasında xüsusilə bir inkar var. Rəsmən hələ də o adamlar var ki, onlar ümumiyyətlə Azərbaycan musiqisini qəbul etmirlər. Və onları Azərbaycana, Azərbaycan musiqisinə qaytarmaq üçün hip-hop ulduzları edə bilər. Və o uşaqlarda şərait yaratmaq lazımdır. O uşaqlara meydan vermək lazımdır. O baxımdan, bir də ki, medianın özünə inkişaf eləməlidir. Sən deyirsən ki, mediaya ehtiyac yoxdur. O uşaqlar YouTube-dan tutuzdururlar, fame olurlar. Okey. Bəs media inkişaf etməməlidir. Bizim qəşəng bir, nə bilim... Media nə inkişaf eləməlidir ki? Media nə inkişaf eləməlidir ki? Sən topumuz var YouTube-a qoyursan, biz Twitch-də yayım eləyirik. Kimlərsə YouTube-da reaksiya verirlər, kimlərsə Instagram-da nəsə. Yəni ki, platforma var. Mən bilmirəm, məsələn... Biz bunu yoxluqda eləmişik, Orxan. Biz bunu yoxluqda eləmişik. Mən çox istəyərəm ki, hansısa kanalın bir departamentin başında Murad Arifi görüm. Niyə? Çünki Murad Arif 140 Vibes-in uşaqlarını açır, sabah BTR Uzini qoyacaq, ondan sonra Xatakarı qoyacaq. Eksperti, pastırı zaten dinlətdirir bu adam insanlara, klavisinə işləyir. Mən çox istəyərəm onu. Ya da xüsusi bir radio, popumuz var, həm də radio olsun, 7-24 davam eləyən. Yəni ki, bu olsa, mən bir sən nəyi demək istəyirəm? Yəni ki, o ad, o qurum, o departament vacib deyil. Onun başında duran insan. Yəni, həqiqətən əzmək üçün demirəm, kim necə istəyir də başa düşə bilər. Amma bir kolxoz sədri olandan sonra... Sözümüzün canı nədir? Mənim üçün isimlər önəmlidir. İsimlər. Murad Arif nəyin başındadırsa, mənim üçün o önəmlidir. Fikrimizi nəyə qoyur? Sözümün canı ondan ibarətdir ki, bu uşaqlara bu lazım deyil deməyək də, mediaya bu lazımdır. Azərbaycanın qonşusu olan ölkələri kanallarına bir dənə fikir verin. Orada necə progresiv, tamam başqa beyində olan insanlar oxuyur, tamam başqa beyində yazılan mahnılar səslənir. Başa düşürsünüz, bizdə bu geriliklər var. Bu geriliyi aradan qaldırmaq üçün bu insanlar üçün bir 102 FM açılmalıdır. Başa düşürsünüz, necə ki 2000-lərin əvvəli, 90-ların sonunda bu var idi. Bunu 102 FM edirdi. O dalğanı yarada bilirdi. O insanları tanıda bilirdi. Yəni, bayaqlar dediyin kimi də hype-dadılar. Bu insanlar hype-dadılar, yekə hype-ları var və gün keçdikcə böyüyürlər. Media gəlsin, qonsun da hype-ımıza. Gəlsin, qonsun, çıxsınlar bir də ərə trek də yazsınlar ki, media gəlsin, qonsun hype-ımıza. Əsas odur ki, adamın hype-ı olsun, amma ayıbı olmasın. Ooo, peçat! Murad Arif'dən peçat söz. Sən ona bir şey istizat demeyin, bu distan zoddan diyor, bu ağlama İlk illərdə nitqimə görə mənə irad göstərilib radioda. Və bəzi insanlar irəli gedərək məzələniblər. İTV... Dostlarımız idi, radio işçiləri bir şey götürmək istəmirlər. Deyirlər ki, dağızda qozdan, fındıqdan qoy, ucudan qirayət elə girən ki, sənin dilində sı hərfləri rahat səslənsin. Və mən də sadəlikcəsinə inanırdım və bunu edirdim. Amma sonradan anladım ki, uşaqların sadəcə olaraq imkanları yoxdur mənə işə götürmək üçün. Ona görə bitlər başlarına edirdilər. Yəni, belə seriyozdur sözlər. Sən radioda bul eləyiblər, yəni. Bullying. İTV radiosunu bərbat vəziyyətdən götürüb qaldırmısan. Bu haqda yox. Yox, ya, mən İTV radiosunda böyük redaktor işlədim, amma belə bir böyük bir səlahiyyət sahibi deyildim. Sadəcə orada bir 50-60 nəfər... 2004-2005-ci illəri idi. Orada bir 50-60 nəfər qazet redaksiyasından gəlmiş müəllimlər və müəllimələr var idi. Hansılar ki, FM formatı və ümumiyyətlə radio təcrübələri yox idi. Mən isə 104 FM-dən artıq təcrübəli bir radio işçisi kimi gəldim və dedim ki, stop, bilirsiniz, bax, bu patlardır, bu jingledir, bu kartdır, bu musiqi formatıdır, bu vaxt, bu vaxt, bu gedə bilər Rammsteindən sonra.
sonra Nurseri Hanım'ı manzın vermeye lazım değil. Yani Ali Zeynep'in zamanları her şeyin formatı, məqsədi, yetişi, sahatı, adamı olmalıdır. Ama algına çıxara bilmədi. Mən sadə görəm ki, İTV Radiosu daha çox algına çıxdı. Orada direktor olarak Fatih təyin olunan sonra. Ümumiyyətlə, İctimai Televiziyon... Fatih'e buradan sevgiler. Çox iri adımlayır, başta balaş müəllim olmaqla. Taxtalara vurak göz dəyməsin. Yəni, həqiqətən qəşəng işləyirlər. Gözəl, mənim gözəl. Mənim kokumuz varım da artıq bir aydır ki, orada yayınlanır. Murad, bütün verilişlərin yayınlanır. Məsələn, Mazi ilə olan verilişin də ictimaidə yayınlanır. Hə, bir aydır nə çəymişəm? Va, əcdansa. Yəni, orada bəzi yerlərdə söhüşdü temalar var. Yəqin ki, orada ya bip olur, ya da kəsirsiniz. Ya bip olur, ya da kəsir. Təbii ki, tam formada deyil. Tam forma YouTube-dadır. O mənə deyirlərək, çox çox ki, həmin ki, verdiyisi olmayacaq. Bəzən belə şeylər yazılır, amma yalan söhbətdir. Boş söhbətdir, inanmayın. Verilişin televiziya versiyası var, çünki bu bir ailə kanalıdır. Və verilişin nisbətən daha sərbəst YouTube versiyası var. Buna senzura demiyor. Sadəcə olaraq bu çox məntiqli bir formadır. İxtisarlı və daha geniş versiyalar var. Odur ki, kimə xoşdursa, kim papa ilə, mamma ilə baxmaq istəyirsə, İTV-dən baxsın. Kim qıraqdan, tualetdə, naoşluqla qulaq asmaq istəyirsə, YouTube-a girsin. Qəşəng. Bəli, maraqlı fikirlər səsləndirirlər chatda, çox maraqlı. Konfliktdən kimlərsə yararlandı, kimlərsə torba çıxdı və dedilər ki, şikayət gəlib ki, belə bir şübhə var ki, sən müğənnidən pul alırsın. Xoşuma gəlmədi bu söhbət, çünki sərf olunan əməyin müqabilində mənə belə bir şey tam etmək olmaz. Mən verişim etdə qonaq çağırmaqla məşğul deyildim. Məntiqsiz bir irad idi. Mən də uşaq, beyinli adam və belə çox incidim əslində. Qəribə burasıdır ki, ərizə yazdım, işdən çıxdım, səhərsüyün Murad Dadaşov məni maşını şoya dəvət elədi və 18 günə sonra mən maşını olmuşum. İTV-ni itirdim, maşını itirdim. Sən mənə bütün suallarımı gelədiyinə vurdun. Zaten o sualın arxasıca bu gəlir ki, istifadan həmən sonra Murad Dadaşov. Amma bir dəqiqə mən bundan danışmaq istəyirəm. Necə yəni Murad Arif rüşvət aldı? Belə bir şey niyə kimsə desin ki? Yəni, nə ehtiyac var idi buna? Yox, orada təsdiq yox idi. Orada belə bir şübhə var idi ki, çünki siz radioda mənim verişlərim vardı, günorta verişim vardı, axşam verişim var idi, musiqili verişlər idi də, yəni mənim yayınladığım ifaçılar da ancaq ulduzlar idi. Təsəvvüzə gətirin, Aygin idi, Faiq idi, Brilliant, İradə, Röya idi. Onlara ümumiyyətlə ehtiyac yoxdur ki, kiməsə pul versinlər. Onların... Hamısı xalq artisti deyil onların? Yox, 2007-ci ildə xalq artisti deyil. Okay. Söhbət başqadır. Söhbət odur ki, bu ifaçılar bütün kütləvi və çox baxımlı kanal və radiolarda pulsuz idilər. Yəni, onların nə vecilərinədir ki, hələ də böyük auditoriyası olmayan bir platformaya pul ödəsinlər. Məntiqsizdir də. Başa düşürsünüz, Aygün xanım o vaxt bir 20 ilin Aygün idi. Faiq bir 20 ilin Faiq idi. Brilliant bir 20 ilin Brilliant idi. Başa düşürsünüz, Röya da nə oxuyurdu, hit olurdu, səninlə çıxmışdı. Yəni, bu adamlardan pul almaq iddiası o qədər sferadan uzaq bir şey düşüncə idi ki, yəni bu klasik bir torba idi. Şübhə varmış, mənə belə də demişdi İsmail Ömərov, mən deyim ki, okey, sizi şübhələrinizlə baş-başa buraxıram, xahiş edirəm, bu da mənim ərizəm, qol çəkin, mən gedirəm. Hara gedirəm bilmirəm, amma gedirəm. Ayıb etmişlər. Hə, orada bir iki xanalıq var idi, orada bir gənclik maksimalizmi vardı. İndi ki, ağlımla bəlkə də qalardım, bir araşdırardım. Dedim, necə yəni, mənim adım var, sanım var, dostum var, düşmənim var filan. Amma o vaxt nəsə belə bir dəxtəsiz bir incidim, çıxdım. Amma o da bir qismətdir də. Mən oradan çıxdım, getdim maşını tutdum. Mən neçə orada işləməli idim ki, o maşını qazanım, düzdür. Belə rəqamlar var idi. Olan işçisi olaraq mənə heç vaxt bıraxmazdılar, hansı bir başqa bir kanalın reality showsunda iştirak edin. Belə şeylər var idi. İcazəsiz müsahibə vermək olmaz, icazəsiz açıqlama vermək olmaz. Şanslı hesab edirsən özünü? Mən şansa inanmıram. Mənə elə gəlib ki, bayaq dediyim söhbətlər var, yəni karma marmaza, bir də zəhmət. Qəşəng. Bəli, istifa edəndən həmən sonra ya da belə düzəldirəm. Ərizəmi yazıb işdən çıxandan həmən sonra Murad Dadaşov. Burası mən özüm əlavə eləmişəm, amma sonra mən belə şey demədim
Demek show biznesin haçatası. Murat Dadaşov seni maşın şovuya çağırır. Maşın şovdaki taktik avı eşidime istiyerdim senden. Maşın indi ardadır Murat. Öyle, maşını çoktan saklı. Maşını udunu da sattın ha. Çoktan saklı. Taktikam neydi? Ben orada hamı birbirine rəqibidir. Hamı istedik ki tek o kalsın axara ve maşın otsun. Sadece olarak ben çalışırdım ki hamının ikinci rəqibi olum. Yani akşam o direşmeye çıkan var idi ya iştirakçı. O beyində tuturdu ki ben bugün falan xəyyamı çıxaracağım. O birisi çıxıb dedi ki ben bugün axının hərbini çıxaracağım. O birisi çıxıb dedi ki ben Nuranı çıxaracağım. Yani ben Muradı sonra çıxaracağım. Mən sonraya saxlaya saxlaya gətirdiler soğuklar üşüyə. Bu sonra çıxardarı, bu sonra çıxardarı maşını götürdün getdin ha. Vuv, oturdun. İşte maşın sürməyi bacarmıram. Ben final gün, final günüdür. O bir gün kalmış orada ayak sakınmış, ölmüşük. O gün onu görüp kalkmışım. Halım, halım da yoktu, heyim de yoktu. Murat, Murat der, ben maşın şovunun galibi Murat Ali. Açadar tutur. Ben bir tane gücüm çarpın oldum ki, o məqamda necə improvizasiya olundu, qonaq Aygün Kazımova gəlmişdi. Azərbaycan, lalalala, 28 May günü. Bu necə göz qaşdan başa saldı ki, bu uşaq maşın sürməyi bilmir. Qaydaya görə maşın pavilyondan çıxmalıdır. Mən oturdum qonaq obisi kürsüdə, Aygün xanım oturdu sikana və sürdü getdi. Aygün xanım, Aygün Kazımova. Bəli. Aygün Kazımova ilə finala qalmışdın, hə sən? Yox, yox, o maşın final günü konsert buraxılır. Haa, okey, okey. Aygün Kazımova da konsert buraxılır. Super, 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 super. Haydi, Aygün Kazımova ilə aynı arabada gitmek mi? Nəsib et. Məndə iki dəfə olur. Mən ilə maşına minməmişəm, amma Aygün xanımı da öpmüşəm. Vazduşnözdə, Xristalli. Tamam. Yaxşıləmsən. Ağzın şirin olsun. Çox sağ ol. Harada tutsam öpəcəm. Nə yapayım? Kendime hakim olamıyorum. M qrupda bir il redaktor təcrübəsi. Sənə nə qatdı? O, çox küylü bir həyat yaşadım. Və maşın şovunun xayfı. O vaxt YouTube aktual deyildi. Facebook aktual deyildi. O popülarlıq. Ondan sonra mən biraz elə bil ki, bir hər kəsə dərviş həyatına oxşar bir həyat yaşamalıydım. Belə alındı. Qrupa getmişdim ki, hansı layihələrdə işləyim və sağ olsun Murat bu dəfə də sözünü tutdu. O Lider TV kanalına vəzifəyə gələndə birinci, elə ən birinci məni çağırdı ki, Muradik show efirin olacaq. Amma o bir ildə maraqlı o baxımda maraqlı oldu ki, biraz sakitləşdi. Aa, sən maşın şovda Murad Dadaşovla yaranan münasibət ardınca M qrupda, ardınca Lider TV-də davam elədi. Bəli, və bugünə də davam edir. Və finalda maşını kimin əlindən aldın, Murad? Finalda üçlükdə Mübariz Sarıyev var idi, bir də Topuşbacı var idi. Gördüyünüz kimi rəqiblər hələ də güclü deyildi, çünki orada dözüm məsələsi idi. Okey, okey. Həmin o bir il isə mən mahnı yazmağa başladım. Bu artıq 2007-ci ilin yayıydı. Həyatımda gözümə şeylər baş verildi və ilk mahnılarım İstanbul, Ayqız Oyan və Almalarınla ardınca sevdiyini söylə, Bal kimi, Şov nömrə bir və Ulduzların repertuarını gözəlləşdirən daha birini çəkildi. 2007-də mən maşını uddum, veriliş aparmadım, ama mahnılar yazdım. Və o andan başladım. Mahnıları ama özün o yes best onu soruşacaktım ki bestekar kimi başladın birinci verirdin mahnıları kimlerse okuyordu. Ha satırdım mahnıları. Okey. Okey. Hatta səfər əmirəmsə bir neçə müğənni də çıxartmısan yani sıfırdan. Sıfırdan deyə bilərəm sıfırdan çünki misal üçün mənim prodüserliyim prodüserli təcrübəmdə Ayaz Qasımov var. Çox adam deyir ki misal üçün Ayazı Azərsardan tanımışıq ama Azərsarın içində uğurlu mahnı seçimiyle onu həftədən həftəyə keçirmək, tamaşaçıların sevgisinə qazandırmaq. Məsəl üçün,
Aygün Sömez'e de mahnıları okudurduk ona. Böyle bu şekilde repertuarları seçirdim. Yani prodüser liyesinde Azerstar'ın Çin'den başlamıştı Ayaz'dan. Ve sonra da 2 illiye emektaşlık, 1 albüm, 4 klip, geçen mahnılar idi. Çok da sevildi. Sonra Hayal Misanov'la işledim. Yaşar olubdu. Yani ki her zaman musiqi istehsalatında olmak istemişim ve işleyerek bunu etmişim. Yaşay. Sonra Lide TV'de neçe il işledin M gruptan sonra? M gruptan sonra 10 il Lider'de kaldım. Orada solo aparırdım. Musiqili verilişiydi. 10 il, neçenci ildən neçenci ilə? 2008'de 2018'e kimi. Daha popumuz var yaranana kimi. Wow. Ama bakın, həmin 10 il ərzində mənim həyatımda deyərdim ki, təratumlar olmurdu. Mən proyektlere çok vaxt sərf eləmirdim. İndi izah edim səbəbini. Birincisi, mənim mahnı yaradıcılığım vardı. Mahnılar bir-birinin ardınca tuturdu və patlayırdı da. Röya, Nata, bütün müğənilər müradət edirdi. Mahnı yaradıcılığım vardı və mənim məclis aparmağa başladığım dönem idi. Mən toylar aparırdım. Korporativlər aparırdım. Yeni şənlikləri, ay günləri, sünnət toyları. Bütün bunların hamısı mənim vaxtımı və enerjimi alırdı. Amma bu mənim üçün çox vacib idi. Çünki, baxın, ailə həyatı qurdum, ev aldım, maşın aldım, bunu etdim, onu yaptım. Mənim həyatımın o 10 ili bir sakit dönəmiydi, stabil dönəmiydi. Mən əgər hansısa bir güclü bir televiziya proyekti fikirləşmiş olsaydı, mənə gəlir ki, o məndən çox şey alardı. Mənə lazım idi, sadəcə musiqili proyekt kimi davam eləsin o fame. Başlayacağını koyduğum şeyin, temelini koyduğum şeyin. Sus. Ama yani geldi, bir zaman geldi artık dayandı der ki yani istemiyorum da ben böyle verdiş, istemiyorum ben bu işleri görmeyi, istemiyorum böyle işlemeyi, böyle farz olmak istemiyorum. Benim içimde tamam başka suallar, tamam başka konaklar, tamam başka format, tamam başka adamlar var. Ona göre de Lider'den çıktım. Topumuz var yarandı. Ama ben çok minnettarım Lider'e. Həmin o 10 il mənim hayatımın bir çox çətin dönemi. Hansı bir verilişin adı neydi? Solo idi verilişin adı. Solo? Evet. Okay, biz eyni anda, mən Lider'de işləmirdim ama Lider'e biz proyekt satırdık. Onda eyni anda biz demək olar ki Lider TV'de eyni dövr kəsişmə dövr. Bəli, bəli, bizim cavallıq serialı. Bəli, cavallıq serialı yadıma gəlir. Hə, bir iki dəfə gəlmişəm. O Rəhim Rəhimlinin bir nəsə quşda dostum, nəsə belə bir proqramı var idi. Gəlib orada mahnı tapırdıq. Belə bir şey idi. Bizi gətirdilər, ora çıxartdılar. Mən qaraca heç nə tapa bilmədim zad, belə bir tema oldu. Bəs nəyə görə susqunluq dövrü kimi? Yəni məsələn o radioda, bundan əvvəl radioda işləyəndə daha çox kimlərləsə rəqabət və yaxud ədavət. Burada nəyə görə sakit? İzah edeyim, mən televiziya qarajdan gəlmişdim, Eurovision-dan gəlmişdim, İctimai televiziyadan gəlmişdim və orada lisenziyalı layihələrə, daha bahalı dekorasiya, daha bahalı şapkalar, daha prestijli təqdimatlar asan idi. Misal üçün, qaraj verilişinin bir hype-ı var idi. O dövrdə gənclər rock musiqisini sevməyə başlamışdı, rap musiqisini sevməyə başlamışdı, o underground deyirsiniz, bütün bunların və Azərbaycan televiziyasında bunu təbliğ edən tək pəncərə bizə... Yes, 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 onlar razıyam, bəli. O doğrudan da təlatümlü bir həyat idi, o doğrudan da rəngarəng bir həyat idi. Amma ondan sonra misal üçün Lider'də ben misal üçün o hype'ı hiss eləmirdim de. Lider'də daha mədəni, daha tərbiyəli, daha səliqəli, başa düşürsünüz nə demək istəyirəm? Səhər verişiydi, günorta verişiydi, qonaqlarım xalq artistləriydi, sənətkarlarıydı, xanəndələriydi, falanıydı. Tamam başqa bir abu hava var idi de, düşürsünüz. Gəlinliklər edə bilmirdim. O baxımdan mənə görə Lider'deki dönemim çox sakit idi. Amma o dönemi də çox belə sentimental hisslərlə xatırlayıram və həmişə işlədiyim yerlərə və rəhbərliklərə təşəkkürümü bildirirəm. Nə olursa olsun, təşəkkür edirəm. Yəni, nə oldu ki, Murad Dadaşov
Belə qərar verdi ki, bundan sonra mən ara gedirəmsə, Murad Arif də mənlə gələcək. Nə oldu? Yəni ki, o şey, o işığı harda gördü ya da nə baş verdi ki, sizin aranızda bu belə maraqlı kolaborasiyaya çevrildi? Tanışdığımız qaraj verilişlə başladı. Qonaq idi, çox bəyənmişdi bizim verilişi, bizim aparıcılığımızı, sərbəstliyimizi. Daha sonra bir situasiya yarandı. Maşın şoya bir gün qalmış. İfaçılardan biri Fransaya uçmalı oldu. Məni çağırdılar. Dedilər ki, gəlib tez qonaq iştirakçı kimi gələrsən. Dedim, ama hər gələrəm, kanişinə gələrəm, ölmürəm. Gəldim, maşını uddum. Orada bir tanışlıq dönəmi, hər halda bir il onun production-da redaktor işləmişəm. Yəni ki, insan kimi müəyyən cəhətlərimi dəyərləndirdi və daha sonra liderdə işlədim onun dəvətliyinə və hələ də dostluğumuz davam edir. Nə oldu deyəndə ki, siz məni indi niyə çağırmışsınız canlı efirinizə? Çünki niyəsə sizə maraqlıyam. Yəni o da maraqlı, işıqlı, fərqli gəncləri həmişə dəstəkləyən insandır, yalnızdır. Qəşəng. Yaxşı argument idi, mənə xoşuma gəldi. Clavis, bizi yandırma. Biz sən ona görə çağırmışıq ki, gəlib hype-ımıza qonasan. İstədik ki, bir dəfə də bu baş versin. Mən toy aparmıram, tamada yox, aparıcıyam. Və məqsəd pul deyil. Eyni müsahibədə 5 dəqiqə sonra deyirsən ki, ev və maşını məclislərdən qazandığım pulla aldım. Hələ. Mən burada əksizlik görmürəm, ziddiyyət görmürəm. Bəli, tamada deyiləm, mən olduğum məclislərdə aparıcı kimi iştirak edirəm. Orada eho ver. Ana, sənə qurban olum, qurban olum. Mən idarə etdiyim tədbirlərdə, mən aparacağım səhnədə aparıcı Murad Arifdir. Aparıcı səliqəsi, aparıcı müəyyən hədləri, aparıcı təqdimatlarını mən sadəcə olaraq el şənliklərdə tətbiq edirəm. Bəzi müştərilər, bəzi insanlar boşlayır. Xoşbəxt olun. Bəzi insanlar boşlayırlar ki, orada bir yaxşı bir aparıcı olsun. Və mən getdiyim yerlərdə də aparıcıyım. Mən məclisə gəlirəm deyə tamadaya çevrilmirəm. Məqsəd pul deyil, bu bir şeydir. Elə bir məqamdır ki, mənim həvəsim və sevgim olmasa mən o işi edə bilmərəm. Mən çox xoşlayıram insanları coşdurmaq, o hava dəyişmək. Qəşəng, coşdurursan bizi, zaten coşdurursan, həqiqətən enerjin odur. Adamlardan təşəkkür almaq. Nə bilim, ertəsi gün, bir həftə sonra sənətkarların mesajlarını oxumaq ki, təşəkkür edirik, siz olmasaydınız bu belə bir bayram yaşamazdı. Bax, budur işin sevgisi. Möhtəşəm. Hədəf, məqsəd yalnız pul deyil, amma ki, pul ümumiyyətlə məqsəd deyil, bu da riyakarlıq olar. İctimai əsaslarla sən bir məclis apararsan, iki məclis apararsan. Üçüncü dəfə deyəcəksin, qardaş, pul verirsən, sən gəlirəm. Yəni də qoyduğun enerjinin qarşılığı olmalıdır. Mən bir dənə çata ürəklər atım, Murad Arif coşdursun bizi. Əla. Əla. Özə paçka çıxdı yə. Mən çox atıram da ürək. Sağ ol. Gəlin, nə yazıblar? Hadi şükür, bax. Yaxşı şeylər yazılar, sağ olsunlar. Səni çox istəyirlər. Xüsusilə özün də bilsən də ki, Murad, qızların sevimlisisən. Yəni, bunun fərqi yoxdur. Sən arıqladın, çəkitirdin, kökəldin, topmuş. Fərqi yoxdur da. Sevirlər də, qardaş. Sən gözlərimi də sevirlər, yanaqlarımı da sevirlər, simavı da sevirlər. Sevirlər, danışığına vabşi bayılıyorlar. Enerji və konkret düşürlər. Can, nəki nə sözlər yazıblar burada? Vay. Sən buna mən sabah baxanda yazılar burada qalacaq. Bəli. Bəli, Twitch-də bəli, nə vaxt açıb baxsan bütün yazıları eyni anda görəcəksən. Mütləq. Bəli, deyir ki, bir aparıcı kimi, el məclisi aparıcısı kimi. Orqal yazıb, kim o zəki. Emin deyir ki, bu monotonluqdan necə xilas edilə bilər bu el məclisləri? Fikirləri maraqlıdır Murad Arifin.
Valla mənə gəl ki, burada sizdə şərh yazanların arasında şahidlər varsa desinlər. Bizlər tədbiri Qəsiyamanı son keçmiş. Çox coşkulu, çox əyləncəli, hər şey qaydasıyla. Həm o mental dəyərlər deyirsiniz, böyüklərə hörmət. Həm də bəlli saatdan sonra gənclərlə bir yerdə coşmaq. I'm 16 yəndən, no. Mən o xatirəmizi paylaşa bilərəm, yəni burada qeyri-adi bir şey yoxdur. Yox. Mən olmuşam şəxsən Murad Arifin aparıcı olduğu bir məclisdə olmuşam və dəli əylənmişik və arada mənə sataşırdın, amma çox xoşum gəlirdi. Mikrofonda hamının içində 500 nəfər oturub orada. Və Orxan ata, belə şeylər eləyirdi. Mən biraz belə qəribə hiss eləyirdim özümü. Amma çox əyləncəli idi. O bizim dildə respekt göndərmək. Ha, okey. Aparıcılar elə respekt göndərir, hə? Məclisdə, hə? Okey. Amma mən çox əylənmişəm. Dəhşət çox əylənmişəm. Həmişə əyləncədə olasın inşallah, həyatında belə keçsin. Çox sağ ol. Kəramətin bu qədər reaksiya almağına münasibətin? Yaxşı deyil. Yaxşı deyildi. Yaxşı. Yəni, belə sərt olmağa ehtiyacı yox idi orada. Mən belə fikirləşirəm. Amma digər tərəfdə, misal üçün, mənim bir etki dostlarım deyil ki, başa düşmürsən, sən biz buna bu qədər əziyyət, əmək sərf eləmişik və o adam gəlir bir anın içində heç edir, yox edir hər şeyi. Bir sən nədir söhbət? Kəramətdən başqa kalan insan Azrəpə istədiyi sözü deyib, amma kəramətin üstünə düşməkləri bir sən nəyi xatırlatdı? Belə sanki kəramət daha zəif figuruymuş kimi ya da kəramət daha asan qurbana çevrilə bilərmiş kimi. Məndə o şey yarandı. Məsələn, ekspertdən başqa, daha belə konkret ayırmayın, bir neçə nəfərdən başqa, hamı düşdü də onun üstünə linç eləməyə. Bilin, ayıb olsun sizə. Konkret ayıb olsun. Yəni, konkret ayıb olsun da. Bilməyəm, ayıb olsun, olmasın, bu... Ayıb olsun, mən elə ayıb olsunu sən burada varsan deyə deyirəm. Başqası olsa deyirəm, tumanıbıda işiyəsiz sizi. Kəramətin üstünə düşməklərdə bax bunların. Konkret yəni ki, tumuş vanlası. Tumuş vanlası yəni ki. Amma yəni bilim, hər həmin səhiqəsi var da. Bilmirəm, bəlkə də kimsə çox şəxsiyə götürdü, çox incidi. İnsanlara bu nə olmur da? Sən elə bir söz işlədə bilərsən ki, bu sənin üçün çox adi bir ifadədir. Amma mən həmin o sözdən hansısa bir məqamda özümə gedə bilərəm. Real şeylərdir. Ümumi soruşursansa mənim xoşuma gəlmədi. Məncə bu reaksiyalar yerində deyildir. Biraz daha təmkinli ola bilərdi reaksiyalar. Məncə ona görə onun kəramətin üstündə belə sərt düşdülər ki, kəraməti zəif hesab elədilər. Çünki o Azrip haqqında sənin verilişində kəlan insan istədiyini deyibdir. Amma kəramətin üstünə düşdülər. Yəni, Elçin Əli bəyliyə açdığın trekləri heç birini bəyənmədi. Kim nədir Elçin Əli bəyliyə deyə bilməzsən, adam media adamıdır. Elçin Əli bəyli o qədər haqqında çox yaxşı fikir söylədi ki, mən dinləyirəm. O qədər haqqında pis fikir demək olmaz. Belə bir qanun var, belə bir daşlaşmış manifesto var o qədər haqqında. Kim deyir ki, belə bir qanun var? Sən deyirsən ki, o qədər haqqında pis fikir demədi, deyə onun üstünə düşmədi. Yox, sən dedin ki, Elçin Əli bəyli xoş sözlər söyləmədi. Mən deyirəm ki, misal üçün, bir dövçü haqqında xoş sözlər söyləyibdir. Bəlkə belə müqayisə olsaydı, kəramət də çoxlu. Hansı deyirlər, nə deyirlər, ondan olmazdı. Linç olunmazdı. Kəramət savcılıq bütün ifaçıların hamısını bir qələmdə tənqil etdi, qəbul etmədi və mənə elə gəl ki, çox da sərt danışmadı. Və bu aqressiya valnasını mən xoşuma gəlmədi, mən bəyənmədi. Yəni də kəraməti orada haqlı elədilər. Kəramət orada durduq yerdə haqlı oldu, çünki dəxlisiz reaksiya verildi. Bir dostum demişkən, bu oyunun qaydası belədir. Hype-ımıza qonmaya gəldik. Mən ora və məsləhətləşirdim dostlarla, onlar söylədilər ki, bu oyunun qaydasıdır. Belə də olmalıdır. Zor, oyunun qaydasıca respekt. Biz oyuna
Oyuncuya heyt eləyə bilmərik. Oyuna heyt eləyə bilərik, amma oyuncuya eləyə bilmərik. Bəli, madem ki oyunun qaydasıdır. Zor. Gözləyirəm də, OKB-dən linç gözləyirəm. Qəşəng suallar var burada. Tamaşaçılar soruşur. Lütfən. Onları da nəzərdə. Lütfən, lütfən oxu. Hansını istəyirsən? Mən qaçırdım. Bəlkə sən baxasın. Hansı kimi idi? Sən bürcüvü soruşurlar. Yəqin ki onu demirsən, yaxşı sualdır. Tərəzi. Hadi sualdır. Kəramət hay tutdu da ara yerdə. Bu hal belə bir şeydir ki, qarşılıqlı olur mələ gəlmə. Mən inanmıram ki, bir tərəfi hay tutulur. Qarşılıqlı olur, əlbəttə ki. Hay varsa onun ən azı iki tərəfi var. Ən azı iki tərəfi var. Bəli. Bir də ki, kameranı elə ki, biz səni görək də. Biz sən gözləri və qədər gör. Yes, indi super. Host, Matt House, kəllə kəllə yazılıb burada. Seyirci merak ediyor. Matt House'a heç nəfsiz deyə bilmir. Murad, ben koyma parası. Aha, hani? İki şəhəmiz hazırdır. Tamam et, buyursun. Hansı selebriti maşında daha yaxşıdır? Yəni, məmnun qaldığım qonaq. Hə? Hə, elə də demək olar. Xoşuma gəldi kəramət böyükə nəzərlətiniz. Respekt. Xoşuma gəldi Uranla söhbətiniz. Xoşuma gəldi Prometey ilə söhbətiniz. Daha sonra DJ Kral Yusifov, DJ Fatih, Fayda Qayıb. İndi bu dəqiqə nəyəsə onu da bilərəm. Expert. Experti çağırdığım dönəmdə mən özümü bəyənmirəm. Okey. O mənada... Klamis nə vaxt gəlir? Ümumiyyətlə, inşallah, tezliklə. Zor. Mahnımız gözləsin hələ. Zor. İlk ili, ilk birinci ili çıxan veriliş buraxışlarda mən razı deyiləm. Orada var idi OKB-r, orada var Naxan Hərbi, Sünzali Ağayeva, Expert, Faster. Mən elə bil həmin o verilişləri çəkərkən hələ özüm formatımı tapmamışdım. Popumuz var nədir, kimin üçündür, kimlər baxacaq, kimlər sevəcək. Mən elə bil ki, onu özüm üçün bəlirləməmişdim. Elə şük-şük suallar verirdim. Xoşuma gəlmir mənə o buraxışlar. Yaşay. Bəli, indi isə keçirik. Popumuz varın. İlk öncə YouTube-da, ardınca Twitter-da hamımızın ağzına saldığı o rubrikaya. Bəli. Flankəz yoxsa heç biri. Davam edirik. Aygün, Röya yoxsa heç biri. Heç kimi xətlə vermədim, heç biri. Vagif Gənayzadə, Eldar Mansurov, heç biri. Eldar Mansurovun çox möhtəşəm əsərləri var, amma mən Vagif Gənayzadənin fanatıyam. Fanatı deyə biləcəyim yəqin ki, tək insan Azərbaycanda. Onda Vagif Gənayzadəni seçirsən. Davam eləyim. Sasha Grey, heç biri. Hansı? Yazıb Sasha Grey, heç biri. Davam edirəm. Murad Dadaşov, Balaş Qasımov, heç biri. Çox maraqlı təklif. Çox maraqlı bir dilemmadır. Hər kisin xəttini çox istəyirəm və aralarda seçim edə bilmirəm. Həqiqətən. Necə yəni həqiqətən? Cəmaatı maşında silkələyirsən ki, yox, heç seç. Mən həmişə demişəm ki, mənim verişimdə qonaq olmaq aparıcı olmaqdan daha çətin. Heç biri deyək də o zaman. O zaman heç biri deyək. Çünki mənim qonaqlarım da hərdən belə cığallıqdır, mən də istifadə edirəm. Hadi bakalım. Ramil Nabran, Zamik, heç biri. Ramil Nabranla biz çox yollar qət eləmişik, çox səhnələr olmuşuq. Zamikin xətini istəsəm də burada Ramil Nabran deyəcəm. Oba! Clavis on the track, yellow, heç biri. Clavis on the track. Pastor, Rüzgar, heç biri.
Oy bled, yok ya. Nece yani yok? Pasta, rüzgar, hiçbiri. Ne olur şubrikada lan? Respektler, bu yaradanı respektler. Bu rubrikanın yaradanı respekt. Yaradana görür. Sumgay. Okey, rüzgar. İndi böyle deyirim. Ama hamı bilir ki, mənə görə son 10 il ərzində Azdrifdə ən möhteşəm əsər bu yaxınlarda eşitdiyimiz qayıt gəldi. Və ümumiyyətlə, bina layihəsi məncə yeni bir mərtəbədir. Sadəcə olaraq, bəzi şeylər var, adam orada bəlkə də obyektiv ola bilmir. Mən, misal üçün, o qədər sumqayət var. Olma da, olma, Murad, sən çox obyektiv, bəzən popumuz var da çox obyektiv, sən mənə xoşuma gəlmir. Doğrudan? Valla, xoşuma gəlmir. Yaxşı, tamam. 140 vibes 420 heç biri. İndi bu həftələr 140 vibes. 4-0'dan uşaqlardan trekler gözləyirik. Deyəsən, nəsə böyük işlər görəcəklər yaxında. Amma hadi bakalım. Bu şey, Efraim, Eynolay çox məhsuldardılar. Bu arada onlar daha çox diqqətimi cəlb elədi. Geçen, geçen. Tünzalə, his, heç biri. Tünzalə, təbii ki, Tünzalə. Miri Yusif, epi, heç biri. Amma bunun müqayisə olmaz da. Dekdən danışırıqsa, epi. Epi biraz daha popa, daha çox popa gəlirsə. Epi. Həla. Yenə də epi, hə. Host, host, heç biri. Host, host heç biri. Host, host heç biri. Yəni hərə bir cür ifadə edir. Onu deyirsən, ifadə olaraq heç biri. Heç biri. Okabir, heç biri. Adora, o daha doğru necə olur onu tələfiz? Mən də bilmirəm. Əvvəllər okabir deyir. Okabir deyirdim. Okabir deyirsən. Doğru, daha doğrusu okabirdir. Okabir. Hosta demişəm, hə? Hosta demişəm. Bu dönəmləri canlı yayında hazırlamışıq. Bak, bu son verdiyim temaları. Qonağın kim idi? Asia. Asia, efsane. Efsanevi musiqiçi olmayan ama bütün musiqiçilərin tanıdığı. Efsanevi fikir sahibi, efsanevi hater. Hater? Ve efsanevi, hele deyirlər ona. Bize hater demek diyesin, yoksa eliyip ki, neden sırdı? Yo, bize yok, yo. Bize diyen de yani sene yok. He, ben özüm maraqlandıram, ben ne ki, ben dilgisin. Yo, sene yok. Sen bari dedi ki o niye okaber deyir. Ben dedim onda daha böyle bir daha sual yazar. Okaber sertli, okaber düzgündür. Ben ama bundan sonra okaber demek istiyorum. Derdiniz bu olsa keşke. Kötü müellimler. Nece düzdü sana diyelim. Kelle, kelleye, heç biri. Layhe olarak kelle, kelleye. Baktığım verilişti. Beğenirim. Ha, zor verilişti. Çok zor verilişti. Expert, expert, heç biri. Expert. Belki de bilmirəm, ne diyeceksiniz gibi, yani hip-hop'dan az anlayıram. Ama mənə elə gəlir ki, expert bir yaradıcı insan olarak indiki etdiklərindən zövq alır. Yani əvvəlkindən də zövq alır da, indi etdiklərində bir özü bir bayram yaşayır, ruhu bir bayram yaşayır. O bayram hissini de ben hissediyorum. Bəli, bəli, bəli. Çok güzel ifade edin, həqiqətən. Yani ruhu da, özü de bayram yaşayır, yani ki, etrafı da. Ve... Şu da yani, başka ne lazım ki? Ve rubrikamızın son sualı. Murat, Arif, heç biri. Arif.
Murat, hostun ideologiyası nə idi? Dinləyicisi olmamışam. Bir neçə trəklərini dinləmişəm aslında deyim. Bir neçə deyəndə ki, yəni təsəvvür yaradacaq dərəcədə tanışam. Amma ideologiya deyəndə ki, nə bilmiyim, ideologiya nə ola bilər? Misal üçün, Mazi dedi ki, düzgünlüyü ideologiyaları. İdeoloji ne diyorsunuz ki? Ha, ideoloji yani ki lazımsız bir şeydi. Onlarda olan xat neydi ki misal üçün Uranda olmayıb? Misal üçün böyle bir mən sual verim de size. Mənə versən? Hə. Çünkü sualı anlamak istedim, ben onu başa düşünmürəm. Hoş 3, 4, bir neçə istedadlı insanın bir araya geldiği bir layihə idi. Azref adına böyük işler gördüler, insanları cəlb elədilər, maraqlı treklər, dərin ifadələr söylədilər. Ama ideoloji söhbəti, mənə gəlir ki, bu tək hostun ideologiyası deyil de. Axı bu ideoloji özü özündə böyük bir xəttdir. O bir də o dalğadır. Harda ki, Uran da var, zaman zaman Jose də var, Kaber də var, yoxdur. Ekspert də var, Pasteur də var. Özü özlüyündə janrınızın ideologiyası var. Mən bilmirəm, qrupun ideologiyasını tam çıxara bilmirəm. Bəlkə bu barədə məndən daha ağırlı cənablar maraqlı fikirlər söyləyir. Misal üçün, siz gərək bu sualı Aziyaya verərdiniz ki, misal üçün, hostun ideologiyası Aziyaya görə nə idi? Aziya deyir ki, biz insanlara başa saldıq ki, onlar kitaba və musiqiyə pul verməlidirlər. İncəsənətin dəyərini başa saldıq. Qəşəng, baxın, mən musiqiyə də, kitaba da pul verirəm və bunu hostdan öyrənməmişəm. Əgər host bunu ideologiya olaraq insanlara başa salıbsa, merchandisinglə maraqlı işlər görüblərsə, köynək satıblarsa, insanlara pul ödəməyə çağırır. Nə oldu, bir dəqiqə? Alo, alo. Alo, alo. Mən necə qaydım? Bəli, bəli, kameranı açsam, görüntünü təzədən verəcəm efirə. Yenə açıyorum kameranı. Aha, baxın. Var, varam. Yox, hələ ki. Varam. Yes, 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 varsın. Hə, ona görə də bu ideologiya varsa da, bax, bundan mən xəbərsizim, başa düşürsünüz. Mənə görə ideologiya bir yaradıcılığın səndə buraxdığı təəssüratlardır və yaxud sənin beynində dəyişdirdiyi fikirlərdir. Və məndə nəsə dəyişibsə Azrefdən. Bu bir tək hosta görə dəyişməkdir. Onlardan əvvəl və onlardan sonra da bu işi görən insanlar var. Hər birinə də böyük respekt. Zor. Zor. Büyüksün. Murad Sardı pis şeydi. Səndən sonra anladım ki, zor şeydi. Çox sağ ol. Çox sağ ol. Həqiqətən çox möhtəşəm söhbət elədik. Murad, sən yaxşı insansan. Mən gəl ki, hə. Çünki pis insan olmaq üçün səbəb tapa bilmirəm. Fikirləşirəm ki, daha çox yaxşı insanam, mən ki, pis insan. Ümumiyyətlə, insanlara baxanda, nə bilim, cındırlıqları görəndə, bəzi təxəssüs hərəkətləri görəndə, bəzi ucuz davranışları görəndə mən anlayıram ki, hə, onlarla müqayisədə hə, yaxşı insanam. Şübhəsiz ki, məndən yaxşıları da var. Bəs, Murad, sən ağıllı insansan? Hə, ağıllı insanım. Qəşəng, qəşəng. Mənə ləzzət elədi, məncə də çox ağıllı insansan və çox fərqindəsən. Ətrafında baş verən çox şeyin, içində olduğun çox şeyin fərqindəsən. Çox sağ olun. Yaxşı ifadəyindir. Ləzzət verdi mənə də. Çox sağ ol. Bu arada... Bu tumarladınız xeyli. Canım benim. Çox sağ ol. Bu arada mən yadımdan çıxmamış deyim ki, eşidirsən məni? Bəli, bəli. Mən veganam. İstəyirəm kitabı. Hayda, yaxşı da dəstdi də, yapma ya. Qoy, sözümü bitirin. Mən veganam Murad və xayiş eyrəm bu maksimum dərəcədə yayaq. Xayiş eyrəm. Bu yayaq da, nə olar?
Necə yayım? Mən bak yemək pişirirəm, ət koşuram, yanıb bir yayım. Yayaq da bilmirəm de indi dost, tanış, kimsə varsa söhbət dəxli oldu olmadı deyə bilərsən ki, məsələn Orxan ata vegandır. O ata vegandır. Hmm. Deyəcəklər ki, nə olar, Allah çağırsın. Qalacağım belə. Bəli, çox sağ olun Murad Arif. Əfsanə popumuz var, verilişin indiyə müəllifi və təsisçisi, bəstəkar, prodüser, müğənni və aparıcı. Öpürük səni Murad Arif. Çox sağ ol bizimlə vaxt keçirdiyin üçün. Özümə yaxşı bax. Paka paka, yenidən görüşənə dək. Yeni treki çıxan kimi Krişada biz onu yayınlayacağıq. Bəli uşaqlar, Murad Arif bugün bizimlə möhtəşəm vaxt keçirdi. Mən də sizinlə necə hiss edirsiniz özünüzü? Bomba, çox möhtəşəm enerjisi, həqiqətən bulaşıcı, pozitiv enerjisi bulaşıcı olan tək-tük insanlardandır və mən onunla ünsiyyətdə olduğum hər şeydən zövq alıram. Bəli, indi isə sıra gəldi sizi öpüb qucaqlamağıma. Çoxlu-çoxlu sizi öpüb qucaqlayıram. Çoxlu-çoxlu bağrıma basıram. Sizə burada qanadlı ürəklər atıram. Və özünüzə yaxşı baxın. New School rapperlərə qulaq asın. Expertə qulaq asın. Klavisin treklərinə qulaq asın. Nəyi işləyib samısına qulaq asın. New School'dan 140 Vibes Galifia Nakis Band Better, Uzi və Xatakar hamısına qulaq asın və Rast Crash This Just Business. Öpürəm uşaqlar sizi.